Neyneyik? Məcburi palçıqlara bata-bata gedirik. Palçığa batırsınız, o sizi indi məktəbə gelib çatanda üstünüz adım. Hatta biz geçikirik, müəllimlər də onun üzərində bizi söylər ki, nəyə geçikmişsiniz. Amma bizim də bu yollarımız şəraitsiz olduğundan müəllimlər də bizi yəni bu vəziyyətə görə söylər. Kanalımıza müraciət edən Türkan qəsəbəsi Qasım İsmailov küçəsinin sakinləridir. Vətəndaşlar qeyd edir ki, keçmiş deputat Mehriban Əliyevin zamanında onların yaşadığı qəsəbənin demək olar ki, bütün yolları asfalt üzü ilə əvəzlənib. Lakin onların yaşadığı küçə, eləcə də onlara paralel yerləşən küçələr isə asfaltlanmadan qalıb. Səbəb isə həmin küçələrin göz görülməyən yerdə yerləşməsidir. Vətəndaşlar dövlət orqanlarından, eləcə də Azərəvtoyol Açıq Tipli Səhmdar Cəmiyyətindən kömək istəyir. Ətraflı video reportajda. Məhəllədəsiniz, bizim elə məhəllədir, qapıdır. Bu yolda bütün nə bilin, yağış yoxdur, biraz qurudur belə görsənir. Yağış yağanda mümkün deyil buradan keçmək. Duvarları tuta-tuta gedirik, bir ayağımız suyun içində, bir ayağımız da duvarın dibində gedirik. Çalağa, mümkün deyil yağış yağanda. Neçə müddətdir bu şərait var burada? Neçə müddətdir heç bura asfalt salınmayıb binəyə qədim. Hər yerə salınıb, Türkiyənin hər bir yerinə salınıb. Bura baş şey salınmayıb, heç bir qram asfalt salınmayıb. Kalyellər heç necə, qıraq necə salınıb, çölə. Səbəb nədir, niyə salınmır, bəlkə biləsiniz? Nə bilim səbəb nədir, burada prinsipə düşüb, səbəb olmayıb. Sonra təməlkarları olub, cəmaat pul vermiyib, bir şey eləmiyib, salınmadı deyir. Neyse asfalt, qoydular yarımçılıq, hamısı var, biraz gəliblər oraya içənə, orada yarımçılıq, bu yanda yarımçılıq. Aşağıda yarımçılıq qoyublar, salmayıblar. Bu 50 ev var bu məhəllədə, məsəl üçün, bu 50 evə salınmayıb, nə qədər asfalt. O tın qalıb, bu tın qalıb, obri tın qalıb. Heç olmasa müraciət etmişsinizmi bir yerə? Müraciət etmişik, demişik, nə olsun, xeyri yoxdur. Çəkiliş də gəlib eləyiblər, keçən ildə eləyiblər, deyəsən, 2 il bundan qabaq da gəlib eləyiblər. Gəlib sonra salmayıblar, mümkün. Gəlib asfalt salanlar da gəlib baxıblar, gəlib salmayıblar sonra. Deyiblər, salıcıyıq, salıcıyıq, gəlirik, gəlib salmayıblar. Hilal, bu məktəbə gedirsən? Bəli, gedirəm. Bax, bu şəraitdə, bu yolsuzluqda necə gedirsən məktəbə? Neyik, məcburi palçıqlara bata-bata gedirik. Palçığa batırsınız, o sizi indi məktəbə gelib çatanda üstünüz adım. Hatta biz geçikirik, müəllimlər də onun üzərində bizi söylər ki, nəyə geçikmişsiniz. Amma bizim də bu yollarımız şəraitsiz olduğundan müəllimlər də bizi yəni bu vəziyyətə görə söylər. Söylər. İstər misən bu yollar düzəlsin? İstəyirəm əlbəttə ki, düzəlsə daha da biz rahatlıqla məktəbə gedərik, daha da yaxşı müəllimlər tərəfindən söylməliyik. Mən 20 ildə ofisindim. 30 ildə elə belədir yollar. Bax, indi niyə düzətmirlər? Burada hər yer asfaltdır. Mən də sən ki. Çəkin, baxın da, görün, nə var. Uşaqlarınız varmı? Var, hə. Dərsə gedirmi? Gedirlər, hə. Burada necə keçirlər, bax, bu ərazidə? Bata-bata gedirmirlər, gəlmir. Müraciət eləmişsinizmi ki, bax, burada vəziyyət dözülməzdir? Eləyiblər, cəmat edir. Baxıblarmı, gəlib heç maraqlanmı? Mən bilmirəm, görməmişsiniz maraqlanmı. Vüqar Əhmədağalı, Qəzər rayonu Türkən qəsəbəsinin sakini. Bizim bu günləri müraciətimiz dövlət başçısındadır. Bizim keçmiş deputatımız, hal-hazır ki, vitse-prezidentimiz Mehriban xanım Əliyevayadır. Biz bu sakinlər, gördüyümüz sakinlər, Qasım İsmailov, Türkən qəsəbəsinin Qasım İsmailov sakinləridir. Hamısı küçəsiz. Bəli, küçənin sakinləridir. Bir məhəllədəyik. Bizim müraciətimiz onlara ondan ibarətdir ki, gördüyünüz kimi, yəni kadrlar da var, çəkilişlər oldu, asfalt örtüyü çəkilib, müəyyən yerlərə, burada bütün məhəlləyə ara küçələr qalma işarəti ilə çəkilib. Amma bu ara küçəyə nədənsə, nə səbəbdənsə, müəyyən səbəblərdən bu məlum məsələdir. Bura asfalt çəkilməyib. Mehriban xanım, bizim deputatımız olan zaman, olan ərəfədə buranı asfalt çəkdilər, Türkən qəsəbəsini. Demək olar ki, bütün küçələrini asfalt çəkdilər. Amma müəyyən yerləri, bələnki ara küçələr ki var, arxa küçələr, onları müəyyən səbəblərdən Azəryol Servisin əməkdaşları saxladı, vətəndaşlardan umacaqları olduğu üçün saxladılar, çəkmədilər ki, bura göz qabağından uzaq olduğuna görə. Hansı ki, bəlkə də biz belə düşünürük ki, bu sakinlər belə düşünür ki, bəlkə də həmin vəsait ödənildi. Güya ki, həmin kilometraj
yani asfalt örtüyordu. Ama fakt ki gördüğünüz bu manzarayla rastlaştığınız, gördünüz ki bugün 21. əsrde neler baş verir? Bu 21. əsrde gördüğünüz yollar, uşaqlar mektebe gedir, körpələr. Ona bakmayarak körpələr mektebe gedəndə mecburuk ki, sakinler mecburdur ki, öz maşınlarından istifadə edib uşaqları heç olmasa asfaldayacağını çıxartsınlar. Vətəndaşların şikayetini araşdırmaq üçün Azərəvtoyol Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə yaratdıq. Bildirdilər ki, həmin yollar Türkən Bələdiyyəsinin balansındadır. Qeyd olunan bələdiyyə ilə əlaqə yaratdıq. Bələdiyyə sədri Böyükağa Yarıyev vətəndaşların şikayetleri ilə bağlı aydınlıq gətirdi. O qeyd etdi ki, layihə hazırlanıb 2 kilometr uzunluğunda Türkən qəsəbəsi ətrafı küçələr asfalt örtü ilə əvəz olunacaq. Böyükağa müəllimdir. Bəli. Böyük Əmərim, Türkan qəsəbəsinin Qasım İsmailov küçəsinin sakinləri bizim kanala müraciət edib. Teymur Kərimovdur kanal 13-də. Bunlar qeyd edir ki, həmən küçədə deməli asfalt üzlüyü yoxdur və ona paralel bütün küçələrdə asfalt üzlüyü var. Bu məsələ ilə bağlı biz Azəryol Servisinə əlaqə saxladıq. Oradan bildirdilər ki, ora Türkan qəsəbəsinin bələdiyyəsinə aiddir. Nə deyə bilərsiniz bu məsələ ilə bağlı, o küçələrin asfaltlanmasından? Valla gəldilər, layihə çəkdilər. Bizim kəndə 2000 metr asfalt da verəcəklər. Amma hələ ki, verməyiblər də. Verilən kimi o küçəyir asfalt çəkiləcək yəni. 2 kilometr uzunluğunda asfaltın verilməsi nəzərdə? Bəli, bəli. Ümumi 3 kilometr veriblər. 1 kilometr Türkan üzümçülüyü saxbozuna, 2 kilometr də Türkanın öz qəsəbə daxili küçələrindən.